Hoş gördük əziz həmsoylarımız, günü Azərbaycanlı bacı qardaşlarımız. Yunus TV'nin ekranlarında Türk Yerləri proqramındayıq. Proqramda aparıcınız mənəm, Zərnişan İnqilab qızım. Proqramımızda bugün hər birimizin ürəyindən olacağı bir mövzudan danışacağıq. Əvvəla verilişimizin qonağı Ənvər Çingizoğludur. Ənvər, sizi salamlayırıq Yunus TV'nin ekranlarından. Əleyküm salam, salam yenə də bacı qardaşlar, güneyli bacı qardaşlarımız. Hamızı xoş gördük. Ənvər, Türk yerlərini ayağına dəmir çarıq geyini, bəlinə dəmir əsa alan tədqiqatçılarındansınız, da araşdırmaçılarındansınız. Bugünün dili ilə desək, bax elə soy jurnalı bıraxmışsınız, onun da bir böyük bir rubrikası Türk yerlərini adlanır. Bu kitabların da bütün əksəriyyəti elə elimizdən obamızda Türk yerlərindən danışır. Amma mən istərdim ki, söhbətimizə bax bu kitabdan başlayaq. Bax sizin bu araşdırmanızdan, Qaradağdan başlayaq. Güney Azərbaycandan başlayaq, Xudafərindən başlayaq. Onun ətrafında böyüyən adamsınız siz. Deməli, mən Qaradağ haqqında danışmaq istəyirəm. Qaradağı həmişə dədə-babalarının qarşı yatan Qaradağ deyiblər. Və elə kitablarımdan birinin adı Qaradağdır, birinin adı Qaradağlılardır. O birisi isə Qaradağın ən böyük yerlərinin olan Çələbiyanların böyük qolu olan Xudayarlardan bəhs edir. Deməli, mən Qaradağı, onun tarixi 18 mahalını birər-birər gəzdim. Orada bütün türk ellərlə, orada yaşayan türk elləri ilə, türk obaları ilə, hamısı ilə bir-birində ünsiyyətdə olduğum, təməsdə olduğum, onların folklorunu, etnografiyasını araşdırdım və orada mənim bir xoşuma gələn bir bayat oldu, istəsiniz onu mən sizə söyləyəm. Nə istəyirəm? Deyir, Qaradağ dağ yeridir, Qarabağ bağ yeridir, ürəyim sənə qurban, canımın sağ yeridir. Yəni, orada o bütün o dərdli, ələmli qardaşlarımız, yəni gözü arazdan bu yana dişən qardaşlarımız, yəni o sağ ürəklərin bizə qurban eləyirlər, yəni bizim də canımız onlara qurban, biz qardaşıq, bacıyıq, eləyik, obayıq. Yəni bu Qaradağ o bütün Azərbaycanın, Azərbaycanlıların, türkün ruhunun boy verdiyi yerdir. Azərbaycan aşıq şiirinin, aşıq sənətinin babası Dirili Qurbani Qaradağlıdır. Məsələn, Azərbaycan elində bir dənə atalar sözü var ki, aşıq Qaradağdan, pəhlivan Səraqdan. Yəni, həmişə dədə-baba aşıq Qaradağdan çıxarmış, yəni aşıqların ən bol olduğu yerdir. İndi ki, Azərbaycan aşıqlarının dədəsi, babası, hamisi, onları öyrədən ozanların lapulu babası həmişə Qaradağdan çıxarmış. Yəni, folklorumuzun zəngin bir bölgəsi. Xalq yaradıcılığımız, ağız ədəbiyyatımızın boy götürdüyü yerinə. Boy göstərdiyi bir yerdir, bir ölkədir. Yəni, burada mənim məqsədim ki, Qaradağı bizim üzü, yəni bütün Azərbaycana tanıtmağıdır. Biz, məsələn, mənim 91-ci ildə ilk dəfə yollar açılanda keçdim, zaten ora bizdən keçdim, getdim bütün Qaradağı başdan ayaqdan, əhərdən şəhərə, kələybərə, hər yerin birər-birər gəzdim ki, qədim ki, Dizmar qalasında oldum buradan hamısını, hər bir oradakı mahallarımıza, hər bir bölgələrimizə bir o çirk həsr elədim və o çirk də həmin kitabda çıxdı. Bax, mən istəyirəm, deyəsiniz ki, o adlar ki, məsələn, əskidən bizim dilimizdə idi, o yer adları, bütün Qaradağda, o kəndlərin, qəsəbələrin, bölgə-bölgə hər yerin özünə məxsus adı vardı, yerə məxsus. O adlar dururmu bir? Onlar əksəriyyətə durur və o adlar cüt adlardır. Məsələn, siz göstər, Xudafərinin biri oradadır, biri bu tərəfdə, Biləsivarın biri oradadır, biri bu tərəfdə, orada hamısı, yəni ki, bir ikiyə bölünüb orada. Bəli. Bir ürəyin biri buradadır, biri oradadır. Hamısı, yəni obalarımızın, hər nəsə obalarımız, oymaqlarımız bölünüb. Düzdə adlar, bəziləri var ki, adları sonradan dəyişdirməyə təhrifə uğrayıblar. Orada bir məşhur yer vardır ki, Axmaqaya. Onu məsəlçün ki, faslar Əxməqiyyə yazıblar ki, bu mənə pis təsir göstərdi ki, bizim Axmaqayamız Əxməqiyyə, yəni axmaq bir şeylə həvəzlənib. Əslində, qayanın axmasındandır. Axmasındandır, orada yəni Qaradağda Qaraqaya vardı, Qaraçay vardı ki, Siyahruda adlanır ki, məsələn, adlarını dəyişiblər. Çayda böyük çay mənasında. Bəli, orada Qaraçay var ki, Siyahruda adlanır. Belə adlarımızın dəyişilməyi var, mövcuddur. Amma yenə həm xalq özünü bilir, qədim adı ilə adlandırır, əski adı ilə adlandırır. Elə bu öz arasında hər dədə-baba adı ilə adlandırır həmin yerləri. Belə. Yəni, bildilər ki, bir araşdırmaqçı gəlir. Gələcək, araşdıracaq. Reaksiyaları necə idi insanların, yerli insanların? Bax, siz folklor toplayırdınız. Aha. Ağız ədəbiyyatından folklor, atalar sözləri, bayatlar, el deyimləri. Necə getdi? Yəni, o yaşda adamlarla görüşəndə? Belə, yəni ki, orada, valla, belə ki, əziz bir qonaq oldum. Yəni, qardaş kimi gəlmişdi və qardaş kimi qəbul elədilər ki, məsəlçin.
Yani süfrələrin ləzzeti kəsini karşıma koyurdular. Karşı maşını da hazır idi. Bütün zatları, dağları, bərələri. Qaradağ bilirsiniz elə ki, böyük dağ deməkdir. Yani bütün dağlıq ərazidən ibarət idi. Yani orada yaşlı adamlar, cavanlar hamısı bələdçilik edirdilər. Bütün o dağın, dərəsin, yerin, yurdun hamısının bir-bir bölgə-bölgə hamısını nişan verirdiler. Mənə, mən də gedirdim, gəzirdim. Bəli. Hə, orada o cürmə, yani bir can, bir qəlb, bir. Kitabı hazırlayandan sonra göndərdiniz mi? Bəli, kitabı hazırlayandan sonra Qaradağa da göndərdim. Özüm onun sonra dəfələrlə orada oldum. Orada ziyalara təqdim eləmişəm. Təbriz Universitetinin kitabxanasında yerləşir. Bir neçə yanı ki, orada şey, universitetlərin zatlarının kitabxanasında yerləşir və var. Onlar da var. Oyuna o yüzdə adət ənənələrimizdə nələr qalıb eyni ilə? Bizim Troyas mərasimləri, bayram qarşılama mərasimləri o zaman. Ama nelerdə bir dəyişiklik gördü? Neler bizim arzımızda orada gördü? Çünkü bir xeyir bu bayramlarda adətlərimizə arxayikləşib bizim için burada. Ama orada bəli, yaşanır bu yıl. Yani onlar bayramlarımız adətlərimiz hamısı köhcə eyni birdir. Məsələn, ancaq bizdə toylarda daha təmtəraqlı keçirilir. Onlarda biraz çox o qədərlədir ki, məsələn, böyük toy salonları, aşıqlar o qədərlədir yoxdur ki, məsələn, yerləşdirilir. Onlar daha soğru, yani bu İslamın təsiri altında, onlar daha kompakt şəkilində toy edirlər. Məsələn, bizdə oğlan, qız hamısı bir yerdə oynayar, rəqs edirlər, çıxarlar biləsən. Bizimki biraz onların təmtəraq əskikdir. Qalan adət ənənəmiz hamısı bütövlük deyil. Onların toyunda doldum, bayramlarında doldum, bizdən araq yas məsələlərində doldum, eynən. Hər bir bizim adətdir. Heç bir, məsələn, kişi deyir ki, bölgədən bölgəyə olsun. Lap belə bir üzü Zəncan, mən bir üzü Urmiyə gəzmişəm. Orada heç bir fərqimiz yoxdur. Heç bir fərqimiz yoxdur. Məsələn, mən görməm, mən bir əlimi o Xudafərin divarlarına toxundurmamışam. Lap yaxında mən şəklini görmüşəm. Hə, da. Görmüşəm, biraz videosunu görmüşəm. Amma mən de istəyirəm ki, sən o əhvalı ki, məsələn, onun ətrafında illərcə arzunuz, diləyiniz olub. O, sən onun yanından keçmişsən, üstündə belə də ətrafında dolaşmışsan. Onun belə, hansı əhval doğurdu səndə? Belə əhval doğurdu ki, mən o tərəfə keçəndə ilk dəfə yana ağladım. Məsələn, mənim nənəmin bacısı o tərəfdə yaşayırdı. Bu Sovet dönəmində. Onlar gəlirdilər, bir arazın bu qırağında otururdu, biri bu qazından. Bir-birinə dil deyib ağlayırdılar, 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 qayıdıb gedirdi. Onlar bir-birinə çata bilmirdi. İki bacı bir-birindən ayrı rəhmətə getdi. Onlar məsələn heç vaxt bir-birini görə bilmədilər. Anamın dayısı uşaqları vardı, bir-birisi uşaqları vardı. Bir o tərəfdən bunlar yalnız əsgər olmayanda, o tərəfdə sərbaz olmayanda onlar bir-birindən danışa bilirdilər. Amma şükür olsun Allaha ki, bu sərhədlər aradan götürüldü. Yəni bəs qovuşdu. Yəni nənələrimiz rəhmətə getsə də, yəni onun bacısı rəhmətə getsə bir-birini görməsə, onların övladları heç olmasa bir-birinə qovuşdular. Yəni Xudafərin bizim həmişə birliyimizin rəmzi olub. Amma o Sovet dönəmində qalmışdı çəpərlər arxasında, yəni sərhəd arxasında, sınır arxasında qaldığından, yəni o bizim üçün bir göz dağı idi. Şükür olsun Allaha ki, həmin o göz dağın artıq götürülüb. Ora indi o tərəfdən əl toxundu, amma düzdür, bu tərəfdə daha pisi ilə əvəzlənib ermənilər gəliblər onların həmin Xudafərini. Gün o gün olsun ki, o diri dağ, o Xudafərin körpüsü o dumanla çəkilsin, yenə bizim olsun. Bəli, bəli. Sonra siz o şəcərəni də araşdırdınız ilə, Qaradağlılar şəcərəsini. Bəli, yəni mən Qaradağdan, özür istəyirəm, yəni Qaradağdan yazırdım və mən Qaradağlılar kim idi? Qaradağlılar Səfəvilər, Qızılbaşlar ittifaqını qurmuş 7 ildən birisidir. Böyük bir Qaradağ idi. Bu Qaradağlılar, yəni ki, bu Azərbaycanın birləşməsinə, tövləsinə çalışmış, qurmuş bir il olan, bu Səfəvilər dövləsini qurub yaratmış və yaşatmış bir ildir. Bunlar, yəni ki, bunun üstündən elə belə bas keçmək olmazdı. Üstündən keçmək olmazdı ki, bunu xalqımız tanımalıydı. Ona görədir ki, mən arxiv materiallarısində, tarixi bəlgələr, kitablar, hamısının əsasında araşdırdım, ələdim, daradım, hamısını bunları üzə çıxardım ki, bu Qaradağlı ili kimdir. Düz günümüzə can onların nəslini gətirib çıxarmışam, birə-birə şəcərə usulu ilə hamısını. Həm onu, o ili xanların, böyüklərin, il böyüklərin hamısını aladım, daradım, gətirdim, üzə çıxartdım. İstər Güney Azərbaycanda, yəni hər iki tərəfdə həmin Qaradağlı ilinin nümayəndələri yaşayır. Azərbaycanda 17 dənə Qaradağlı kəndi var ki, ikisi Dağıstanda yaşayır. Həmin Qaradağlıların nəsləridir ki, burada yaşayırlar, eləyirlər. Yəni Qaradağ, bu tayı, bu tayı yoxdur. Bu dolaşdığınız yerlər, yurt yerləri ki, ülkələr. Bəzən elə yer olur ki, əl çatmaya gedirəli gedib çıxırsın. Məsələn, mən çox istərdim Kaşaylara, mən onların yaşadığı ərazi ki, var o Fars körfəzli sahilləri.
Sen o yerlere de gidip çıkmışsan kardeşim. Bunun bu tarihi yurt yerlerini necə bir çizardın haritasını? Deməli, bax, mən... Harada var bax, bu bizim soyumuza mənsub insanlardan ki, indi əlində böyük dövlətçiliyin qurmayıb, böyük cumhuriyyətin qurmayıb. Amma Altaydan Anadolu'ya qədər türk illəri hər yerdə, hər nöqtədə rastlanmaq mümkündür. Bəli. Məsələn, mən Afşar adında, Afşarlar adında kitab yazanda, Aydın Afşarla bərabər, yəni bütün Anadolu'dan düz Xorasana qədər hər yeri gəzdim. Hər bir yerdə, bax, bu, hər bir nöqtəsində Afşarla rastlaşdım, yəni Afşarlar var hər yerdə. Yəni Afşarın o heç bir coğrafiyaya sığmır. Azərbaycana sığmır Afşarlar. Bəli, bəli. Yəni bunlar türk illərdir. Bunlar üçün Anadolu'da vətəndir. Dünya Azərbaycana sığmır, Türkiyə sığmır. Bəli, bu heç yerə sığmır ki, bunlar ki, bir coğrafiya ilə əhatə eləmək olmaz ki, yəni Afşarlar Azərbaycana mənsubdurlar. Xorasanda da Afşarlar var, Azərbaycanda da Afşarlar var, Anadolu'da da Afşarlar var. Hər yerdə yaşayırlar və hər yerdə onlar türkdürlər.